Bismillahirrahmanirrahim. Kul la es'alukum aleyhi ecren illel mevaddete fil kurba. Sadakallahul aliyyul azim. Ey peygamber, öz ümmetime de, ben peygamberlik ettiğim için sizden hiçbir ecir ve muzd istemirəm. Meğer sizin ehl-i beyte olan itaatinizi ve muhabbetinizi istəyirəm. O Kur'an-ı Kerim'in ayesidir ki Allah bizim boynumuza Ehl-i Beyti peygamber kadar peygamber kimi sevip ve itaat eləmək bizlere vacip buyurubdur. Bu günləri isterdim ki Hz. Hüseyin Aleyhisselam'ın şehadetinden sonraki gün, yani Aşura günü, o zalim, o dinsiz kafirler Hz. Hüseyin Aleyhisselam'a necə daş qəlibliklə zülüm elədilər və Həzrəti necə soyundurub paltarların hətta əmmaməsini hətta götürdülər və s. Bu kimi tarixi hadisələri istəyirəm bir-iki kitablardan diqqətinizə çatdırım. Birincisi tarixi Təbəri ki, məşhur tarixdir. 5-ci cild səhifə 453-cüdə Əbu Müxnəf İmam Sadiq əleyhissalamdan belə nəql edir. İmam Hüseynin əynində olan paltarlarını qarət etdilər. Qeys ibn Əşəz isə xəzdən olan qətifəsini, paltar və yaxud tüklü parçadan ibarət olan qətifəsini götürdü. Bu hadisədən sonra onu Qətifə Qeys adlandırmağa başladılar. Bəni Əvd qəbiləsindən olan Əsvəd adlı bir şəxs Həzrətin ayaqqabılarını, Bəni Nəhşəl İbn Darim qəbiləsindən olan şəxs isə onun qılıncını götürdü. Sonraları həmin qılınc Həbib İbn Budayl ailəsinin əlinə düşdü. Təbəqatul Kubra çox cildli Əhl-i Sünnə həmçinin əzizlərimizin kitabıdır. Onun birinci cildi səhifə 479-da belə qeyd edilir. İmam Hüseyin qətlə yetirildikdən sonra əşyalarını qarət etdilər. Gəlanis Nəhşəli və Cümey ibn Xalq Əvdi hərəsi Həzrətin bir qılıncını götürdülər. Həzrətin qısa zirehini isə, yəni dəmir paltarını Ömər ibn Səad bin Əbi Vakkas məl'un götürdü. Bilirsiniz ki, Ömər ibn Səad məşhur sahabə Səad ibn Əbi Vakkasın qeyd olunur ki, Peyğəmbər İslam güya 10 nəfərə behişt bəşarəti verib. Həmin o 10 nəfərin içində həmin Səad ibn Əbi Vakkas da var. Adları orada da var. Yəni onun oğlu bütün Kərbala ordusunun başçısı Ömər ibn Səd idi. O Həzrətin zirehini götürdü. Ömər ibn Səd öldürüldükdə Muxtar Səqəfi həmin zirehi onun qatili olan Əbu Ümrəyə bağışladı ki, Allah Əbu Ümrəyə və Muxtara rəhmət eləsin. Bu Məqtəlül Hüseyin Xarəzmi ki, bilirsiniz ki, tanınmış Əhl-i Sünnə əzizlərimin kitablarıdır. O da Hz. Hüseyin Aleyhisselamın şəhadəti haqqında, Kərbala müsibəti haqqında qeyd eləmişdir. Onun Məqtəli Hüseynin 2-ci cild səhifə 37 və 38-də bir qeydin nəzərinizə çatdırır. O vaxt Əsvəd ibn Hənzələ İmam Hüseynin qılıncını götürdü. Cəvənə Həzrəmi isə Həzrətin köynəyini götürərək geyindi. Və bu səbəbdən də onun bədəni bütünlüklə tüklü xəstəliyə səbəb oldu və tüklər hamısı onun bədənindən tökülməyə başladı. Bəhr ibn Əmr Cərmi, bundan başqa onun da hər iki ayağı həmin şalvarı götürüb əyninə geyindiyi halda hər iki ayağı iflic oldu və şikəst qaldı. Cabir ibn Yezid Əzdi Həzrətin əmmaməsini götürüb başına bağladı və cüzam xəstəliyinə tutuldu o məlunda. Bundan başqa Malik ibn Nəsir Kindi zirehini götürmüşdü, amma ağlını itirdi.
Əz qəbiləsindən olan Əsvəd adlı bir şəxs də Həzrətin ayaqqabılarını aparmışdı ki, bu da Məqdəli Hüseyin Xarəzminin qeydlərindəndir. O cümlədən qeyd edir ki, Übeydullah İbni Əmmar deyir, o cümlədən Məhəmməd İbni Abdurrahman da demişdir ki, Əbcər İbni Kəbin əllərindən qışda qan sızardı, yayda isə onun əlləri ağac kimi quruyardı. Bu, həmin tarixlərin qeyd etdiyi tarixi hadisələrdir ki, bu həmsinin yadıma bəzi şeylər salır. Mən uşaq ikən Həzrət Hüseyin əleyhissalamın aşurasında, mən təxminən yadımdadır, 60 il bundan qabaq olan hadisəni danışıram. Göyçay şəhərinin orada yaşadığımız dövrdə şəhərin mərkəzində həm meçid var idi, həm bağ var idi, Sabir bağı. Orada gətirib Sabir bağında meçidə yaxın olan bir yer idi. Tenis stolları qoymuşdular və bir 5-10 dənə tenis stolunda uşaqlar, gənclərə gətirib tenis oynadırdılar. Və şəhərin də, həmin o küçənin də bir çox yerində səs ucaldıcı, indiki dillə desə rupor, yəni səs ucaldıcı bir dəmirdən olan iri radyo kimi, radyo deyərdilər ona, bir şey asmışlar, orada konserti verirdilər. Yəni SSR-i ateist dövlətində bu cürə təkbiramiz hərəkətləri mən öz gözümdən görmüşəm. İndi nə edirəm? Həmin dövrdə Göyçay şəhərində daha demirəm adların ki, onların qohum əqrəbası utanmasın. Amma yaxşı tanıyırdım. Onlardan bir neçə ağsaqqal, ondan sonra 50, 60, 70 yaşında olan insanları təhkim eləmişlər həmin küçədə insanları gediş-gəlişinin qarşısını alsınlar ki, yəni getməyin, nəyə gedirsiniz? Bir cür təhqiramiz, Allahsız sözlərlə istəyirdilər cəmaatı qaytarsınlar. Həmin dövrlər idi. Biri mənim atamla həmyaşıd idi. Atam da həmin bağda işləyirdi. Atam ona dedi ki, mən sənə məsləhət bilmirəm, bu aşura günüdür, sən bu işi görmə. Qadir, yox, ey Sadiq, bəs mənə təhkim eləyiblər, mən gərək bu şehirdə fəaliyyət göstərim. Atam dedi, ağsaqqal kişi, sən bu işi görmə. Dedi, yox, gedirəm, gedəcəm, görəcəm. Heç 5-10 dəqiqə çəkmədi, üstünə təcili yardım gətirdilər, burnundan qan açıldı və getdi. Bilmirəm, o vaxt 2 ay, 3 ay, hər nə qədərsə xəstəxanada yatdı və çıxanda da öz qələt elədiyini boynuna aldı. Ondan başqa yaxşı yadımdadır ki, aşura günü, ad günü keçirtdilər. Bizim yaşadığımız küçəyə yaxın, onu da adını çəkmirəm, evində ad günü keçirtdilər. Evdə ad günü keçirdə, cəmaat evdə oğla. Ev od tutdu, yandı, saat təxminən 11-12 radələrində hündür 2 mərtəbəli ev idi, daşdan tikilmişdi və yanğı söndürənlər də heç bir şey eləyə bilmədilər, hansı ki şəhərin mərkəzi idi və ev kula döndü. Və bu kimi şeylərdən həyatı boyu mən çox görmüşəm, vaxt uzalmaq istəmirəm. Bəzi o insanlar ki, aşura günü gəlirlər, təhkim edilirlər belə işlərə, meçidlərin qarşısına, onlara tövsiyə eləmirəm. Gəlsin orada kiməsə mane olsun. Amma əlbəttə təhlükəsizlik üçün, cəmaatın gediş-gəlişini nizama vermək üçün çox gözəl iş görürlər. Amma onun qabağını alsın, uşağını ora qovsun, bunu bura qoysun, onu o tərəfə aparsın. Bu şeyləri eləməyin. Vallahi və billahi 70 yaşım var, 70 dənə belə şey danışaram, amma indi deyirəm o əzizlərə ki, o Azərbaycanlılara, hər bir sahədə işləyənlərə, vallahi siz özünüz görməsəniz də, sizin evlatlarınızı Allah onu göstərəcək. Sizin əzizlərinizi Allah onu göstərəcək. O cəzanı nəinki axirətdə dünyada o bəlaları görəcəksiniz. İmam Hüseyinlə bu cür rəftar eləmək olmaz. Tarixdə belə şeylər çox olub. Allaha and verir Peyğəmbər, Ali Peyğəmbərə və minbərlərdə də o kimi şəxslərə bilirsiniz ki, eşidirsiniz də ki, lənət oxunur. Lənət olsun İmam Hüseynin məclisinə qarşı çıxanlara. Lənət olsun İmam Hüseyin əleyhissalamın məclisinə gələnlərə, maneçilik törədənlərə. Əgər istəyirsiniz ki, xalq mərd, səxavətli, vətənsəvən, insanlar sevən, ədalətli, şücaətli olsun, bu şeyləri eləməyin. Gedin o pozğunları, şəhər soyunubdur. Gedin o şəhərdəki, o barlardakı o pozğunları durun qapıda, qaytarındalar. Bu millətin abrı ilə, dini ilə, hissiyyatı ilə oynamayın. Esselamu aleyk, ya Əbu Abdullah Hüseyin. Allahın salamı olsun Həzrət Hüseyin əleyhissalama və onun evlatlarına və onun əshabına və onun dünyadakı dostlarına və Allahın da lənəti Həzrət Hüseynlə düşmənçilik eləyənlərə olsun.